Niyə bəzi qidaları yedikdən sonra enerjimiz artmaq yerinə sanki batareyamız sönür və yuxumuz gəlir? Əgər yemək yedikdən 30 dəqiqə sonra sizin yuxunuz gəlirsə, onda bu videonu daha diqqətli izləyin. Bugün sizin enerjinizi alan 5 qida məhsulu haqqında danışacağıq. Birinci tip məhsulumuz ağ un və xəmir xörəkləridir. Bu qidalar qan şəkərini sürətlə qaldırır və nəticədə çox miqdarda insulin ifraz edilir. İnsulin ifraz edildikdə isə qan şəkəri sürətli şəkildə aşağı düşür və orqanizm enerjisiz qalır. Beyinə yat siqnalı gedir. İkinci tip məhsulumuz isə şəkərli qəlyanaltılar və şirniyyatlardır. Şəkər bizə anlıq enerji partlayışı versə də, bu effekt çox qısa bir zamanı əhatə edir. Qan şəkərindəki bu dalğalanma beynin fokuslanma qabiliyyətini demək olar ki, məhv edir və gün ərzində xroniki yorğunluq yaşayırsınız. Üçüncü tip məhsulumuz işlənmiş ət məhsulları, kolbasalar və sosislər. Bu qidaların tərkibində yüksək miqdarda natrium və konservantlar var. Bu isə qanı qatılaşdırır və həzm sistemini gərəyindən artıq yükləyir. Bədən bütün enerjisini bu kimyəvi maddələrin parçalanmağına sərf etdiyi üçün beyinə gələn enerji axını zəifləyir. Dördüncü və ən böyük yalan enerji içkiləridir. Bəli, paradoks. Enerji üçün qəbul etdiyiniz içkilər əslində sizin enerjinizi alır. Tərkibində yüksək miqdarda olan kofein bədəni stres rejiminə salır. Təsiri keçdikdən sonra isə daha çox yorğunluq hiss edirsiniz. Beşinci məhsulumuz isə həddindən çox istifadə edilən kofedir. Kofenin tərkibində olan kofein yorğunluq siqnallarını maskalayır, onları yox eləmir. Daimi və yüksək miqdarlarda kofe qəbulu böyrəküstü vəzləri sıradan çıxardır və bədənin təbii enerji istehsalına mane olur. Və nəticədə kofesiz addım belə ata bilməyən dırnaqarası enerji asılısına çevrilirsiniz. Enerjili olmaq üçün çox yemək yox, doğru yemək lazımdır. Əgər gün boyu gümrah qalmaq istəyirsinizsə, bu 5 enerji oğrusunu rasionunuzda ya azaldın, ya da çıxardın. Bəs sizin yeməkdən sonra ən çox yuxunuzu gətirən qida hansıdır? Bu videonu mütləq bir dostunuza göndərin, bəyənin və mənim səhifəmi izləyin. Bu sizə bu tip videoları daha tez-tez görməyə imkan yaradacaqdır. Sağlam qalın.